Yer kürəsi dönür öz oxu ilə. Yolunu assaydı dünya olmazdı. İnsanlar olsaydı məşğul işi ilə insanlıq bu qədər ucuzlaşmazdı. Verilsəydi əgər ağla dəyər, başımız üstə bəla olmazdı. Yalan əvəzinə doğru sevsələr, çox işin başını pul bağlamazdı. Olsaydı bir yar öz yarına həmdəm, o candan bu cana nifrət olmazdı. Məhəbbət gəlsəydi sevən ürəkdən, ayrılıq yanına yaxın durmazdı. Baxsaydı gözlər saf hissləri ilə, kiminsə qəlbində şübhə olmazdı. Günah əvəzinə savab etsələr, indiyə şeytanın adı qalmazdı. Getməzdi saçımın qaraları da, getməzdi saçımın qaraları da, qəmkədər yanımda dolaşmasaydı. Yaradan versəydi istədiyimi, bəlkə də rəsul da rəsul olmazdı. Bəlkə də rəsul da rəsul olmazdı.